Salam dəyərli həmkarlarım, sizinlə Fatimə Zülfüqar Nədir rubrikası ilə İPİQİ Tədris Mərkəzindən salamlayır. Bizim bugünkü mövzumuz debat üsulu nədir? Təlim metodlarından müəllimlər arasında qaranlıq qalan üsulların hər biri mənim şəxsi smaj vasitəsilə göndərilir və sizlərə təşəkkür edirəm ki, bu mövzuları seçməkdə bizə yardımcı olursunuz və dərslərimizə belə maraq göstərirsiniz. Debat üsulu haqqında isə müzakirəmizə başlaya bilərik. Debat üsulu nədir? Ümumiyyətlə, debat rəsmdən də aydın olduğu kimi iki şagirdin qarşı-qarşıya dayanıb bir fikri təsdiq və ya təqzib etməsi üzərində qurulan bir metoddur. Bu nə deməkdir? Məsələn, bu xanım, tutaq ki, iki məsələ barəsində danışırlar. Məsələn, deyirlər ki, belə deyək, qlobal istiləşməyə texnikanın böyük təsiri var. Bu şagird də deyir ki, xeyr, texnika qlobal istiləşməyə heç bir təsir göstərmir. Debatı necə təşkil edəcək? Əgər debatda konkret bir qaydalar varsa, yəni ola bilər ki, debat qrup şəklində təşkil olunur və 3 dənə spikeri var. Debatda çıxış edən şəxsə spiker deyirlər. 3 dənə spikeri var. Məsələn, buradakı spiker bu qızdır, bu bir spikerdir, bu da qarşı tərəf spikerdir. Biri təsdiq edə bilər, o birisi təkzib edən spikerdir. Və debatda 3 dənə tutaq ki, spiker var. Birinci, ikinci, üçüncü spikerlər, yəni qrupla iş formasında bunu təqdim edir, müəllim təşkil edir. Bu halda müəllim bir qaydalar qoyur. Məsələn, sizin dəlillərinizi gətirmə zamanınız bu qədərdir. Hər bir dəlilə ekvivalent dəlil gətirilməlidir və dəlillər hansı formada olmalıdır? Bu haqda müəllim bir məlumat verir. Ümumiyyətlə, debatlara formal şəkildə gətirə təşkil ediriksə, mütləq şəkildə buna biraz hazırlaşmaq lazımdır. Formal debatların konkret qaydası olur, necə etmək lazımdır, şagirdlərə istiqamət verilir. Qeyri-formal debatlar isə konkret qayda olmur, yalnız müzakirə üzərində qurulur. Debatlar şagirdlərdə natiqlik qabiliyyətini formalaşdırır, fikri ispat etmə qabiliyyətini formalaşdırır, araşdırma qabiliyyətini formalaşdırır və dəqiq verilən məlumata yönəlməni bacarığını formalaşdırır. Bu nə deməkdir? Tutaq ki, mənim qarşımdakı deyən şəxs məsələn deyir ki, bəli, bu günlərin biz baxırıq ki, filan məsələn avtomobil markasının verdiyi təhlillərə əsasən onlar təbiətə bu qədər tullantı tullayırlar və bu tullantı da qlobal istiləşməyə səbəb olur. İndi o birisi uşaq da həmin argumenta uyğun deyir ki, heç də elə deyil, filan, məsəl üçün, ictimai birlik bu tullantılara qarşı mübarizə aparır və belə bir tədbiri həyata keçirib. Gördünüzmü? Konkret həmin sualın cavabına bir dəlil gətirib şagird qoyur. Və əgər bir şagird, biz debatlarda şagird öncədən dəlillər topluyursa və məsələn, biz neft sənayesindən danışırıqsa, biz müəyyən bir ağır məlumatlardan danışırıqsa, müəyyən bir nümunə olaraq da neft sənayesində olan tullantılardan şagird danışacaqsa ki, bu bizim ekologiyamıza necə təsir göstərir, necə göstərmir, istiləşməyə təsiri varmı, yoxdurmu? Bu halda şagird bir statistik məlumatlar hazırlamalıdır. Bu məlumatlar təbii ki, bir şagirddə mümkün deyil ki, hamısı beynində olsun. Nə edir? Araşdırır, axtarır. Buna biz deyirik ki, biz bu tip debatlar deyirik, hazırlaşmış, hazırlıqlı debatlar. Yəni, qeyri-spontan debatlar. Bir də var ki, şagird heç bir yerdə araşdırma aparmadan öz bilgiləri üzərində qarşısındakı insanla debata prosesinə girir. Bu, artıq spontan, təsadüfi və yaxud hazırlıqsız debat hesabı olunur. Buna görə deyirik ki, biz formal debatların çoxusu qeyri-spontan olur. Yəni, mütləq şəkildə ona bir hazırlıq lazım olur. Çünki burada bir qaydalar var və bu qaydalar öncədən elan olunur. Bəli, ola bilər ki, təsadüfən formal debatdır, amma uşaqlarda xüsusi hazırlıq tələb olunmur. Müəllim bunu spontan da, üzr istəyirəm, müəllim bunu spontan formada həyata keçirdə bilər. Yəni, formal və spontan formada da ola bilər. Bir daha deyirik, debatın qaydaları ilə bağlı məlumat öncədən verilirsə, biz buna deyirik ki, formal debat, qaydasız debatlar qeyri-formal debatlar, bədahətən gələn debatlar, yəni bildiyin bilgilər üzərinə qurulan debatlar spontan, xüsusi hazırlıq tələb eləyən debatlar isə qeyri-spontan debat hesab olunur. Debatlar yalnız şifahi keçirilmir, ola bilər ki, müəllim debatı yazılı formada da keçirilsin. Bu halda nə olur? Şagirdlər qarşı-qarşıya əyləşir və yazılar bir-birinə ötürülür. Bir yazıya argument gətirir, dəlil verir. Bu da bunun yazılarına argument gətirir, dəlili verir. Və hər biri də öz ispatları ilə qarşılıqlı şəkildə bunu yazı formasında həyata keçirirlər. Təbii ki, məktəblərdə
Məsələn, müəllim daha çox uşaqla eyni anda debat eləmək istəyirsə, məcburi şəkildə yazılı debata üstünlük verir. Çünki eyni anda bütün sinif uşaqlar səsküylə debata alınmaz bu. Müəllim yazılı debata bu halda üstünlük verə bilər ki, eyni anda bir neçə qrupu uşaqların debatla işlətmək istəsin. Belə dəyərli müəllimlərimiz, debat haqqında veriləcək yığca məlumatlarımız bu qədər. Sizə maraqlı qalan, sizə qaranlıq qalan hər hansısa bir məsələ varsa, bu haqda bizə yaza bilərsiniz. Rəyləriniz, fikirləriniz bizim üçün həqiqətən önəmlidir. Sağ olun, sağlıqla qalın.